Salam qızlar. Bax, mənim Temudan vurduğum trafaretlərdir. Bu belə biri. Yuxa tortun üzünə bəzək vurmaq üçün. Bu ikisi. Bu üçüncü. Bu isə dördüncü. Onu da qeyd edeyim ki qızlar, yəni belə çox balaca çıxıblar. Yəni ölçüdən çox balaca. Daha yəni vurduğum ölçüdən çox balaca göndəriblər. Mən özüm amma özüm buradan almışdım. Öz rayonumuzdan bax belə. Görürsünüz necə böyükdür. Amma bunu belə qoyanda, bir dəqiqə. Baxın görün, bax, bu belə balaca. Belə balaca çıxıb, çox balaca çıxıb. Yəni ona görə deyirəm ki, ehtiyac yoxdur. Temudan vurmağa ehtiyac yoxdur. Temudan nə vursam, nə qədər belə tort üçün ləvazimatlar vurdum, hamısı balaca gəldi, yararsız gəldi. Mənim bugünkü tortum da elə çox böyük deyil əslində. İndi biz bunun üstündə yenə bunu yoxlayaq görək necə olur. Onu da qeyd edeyim ki, şəkər tozunu mən özüm hazırlamışam. Ola bilsin, biraz yaxşı deyil, siz ala bilərsiniz. Baxaq görək bunun bəzəyi necə olur. Bax, belə. Bunun bəzəyi biraz balaca oldu. Yenə də denemək olar. Baxın, görün qızlar necə oldu.